Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Nihayet ki, Nazirlər Kabineti aylardır gözlənilən qərarı verdi. Belə ki, iyul ayının 1-dən itibarən artıq Azərbaycanda toylara və digər şənliklərin keçirilməsinə icazə verildi. Nazirlər Kabinetinin müvafiq qərarına edilən dəyişikliyə əsasən, aşağıdakı tələblərə riayət etməklə şənlik mərasimlərinin keçirilməsinə icazə veriləcək. Şənlik mərasimləri ictimai iyaşı müəssisələrində koronavirus infeksiyasının profilaktikasına dair metodiki göstərişlərdə müəyyən olunmuş tələblərə uyğun təşkil edilməli, qonaqların ümumi sayı 150 nəfərdən çox olmamalı və şənlik mərasiminin keçirildiyi məkanın sahəsi nəzərə alınmaqla hər bir zal üzrə qonaq tutumu müəyyənləşdirilməlidir. 50 nəfərə qədər şəxsin iştirakı ilə təşkil olunan şənlik mərasimlərində tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə məcburidir və həmin şənlik mərasimində iştirak üçün COVID-19 pasportunun təqdim olunması tələb olunur. 50 nəfərdən 150 nəfərə qədər şəxsin iştirakı ilə təşkil olunan şənlik mərasimində iştirak edən yaşı 18-dən yuxarı bütün qonaqların COVID-19-a qarşı tam peyvənd olunmaları və ya COVID-19-dan sağalaraq immunitetə malik olmaları barədə təsdiq edici sənədi olmalıdır və şənlik mərasimində iştirak edən qonaqlar üçün tənəffüs yollarını qoruyan fərdi vasitələrdən məcburi istifadə tələb olunmur. Şənlik mərasimi keçirilən məkanın və ya müəssisənin sahibi həmin obyekt daxilində fəaliyyət göstərən tədbir zalları, onların tutumu və çalışan işçi heyət barədə, habelə şənlik mərasimin keçirilməsi tarixinə ən az 5 gün qalmış, mərasimin keçirilmə tarixi, başlama və bitmə tarixi, qonaq sayı haqda məlumatları icazə.gov.az portalına daxil etməlidir. Şənlik mərasimlərinin təşkil və keçirilməsi zamanı xüsusi karantin rejiminin tələblərinə əməl edilməsi ilə bağlı şənlik mərasiminin sahibi və şənlik mərasiminin keçirildiyi məkanın sahibi arasında müştərək məsuliyyət barədə iltizamnamə imzalanmalı və şənlik mərasiminin keçirildiyi məkanın sahibi tərəfindən icazə.gov.az portalına daxil edilməlidir. Prezident İlham Əliyev Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhəri haqda qanunu təsdiqləyib. Qanun əsasən Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhərinin inzibati sərhədləri daxilində Şuşa şəhəri dövlət qoruğu yaradılır. Şuşa şəhəri dövlət qoruğu müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan tərəfindən idarə edilir. Şuşa şəhəri dövlət qoruğunun ərazisini Şuşa şəhərinin inzibati sərhədləri daxilində yerləşən torpaq sahələri təşkil edir. Şuşa şəhərinin inzibati sərhədlərinə bitişik yerləşən və onunla tibbi, landşaft, sosial, tarixi, mədəni və ya təsərrüfat bağlılığı olan və ya Şuşa şəhəri dövlət qoruğunun mühafizəsi, qorunması və inkişafı üçün əhəmiyyətə malik olan ərazilərdə müvafiq icra hakimiyyəti orqanı müəyyən etdiyi orqan tərəfindən mühafizə zonasının sərhədləri müəyyən edilir. Prezidentin imzaladığı fərmana əsasən Şuşa şəhəri dövlət qoruğu idarəsi publik hüquqi şəxs yaradılır. Şuşa şəhəri dövlət qoruğu idarəsi nizamnaməsi təsdiq edilir. Dövlət qoruq idarəsinin nizamnamə fondu 1 milyon manatdır və dövlət büdcəsinin vəsait hesabına formalaşır. İdarə tərəfindən dövlət əmlakının icarəyə verilməsindən alınan haqqın 50% dövlət büdcəsinə köçürülür. Qalan hissəsi idarənin sərəncamında qalır. İdarənin fəaliyyətinin təşkili və təmin edilməsi xərcləri dövlət büdcəsi və qanunla qadağan olunmayan digər mənbələr hesabına maliyyələşir. Prezident İlham Əliyev Kəlbəcər rayonu ərazisində dövlət sərhədlərinin mühafizəsi və müdafiəsinin təşkilinin elektrik enerjisi ilə təchizat haqda sərəncam imzalayıb. Sərəncam əsasən Kəlbəcər rayonu ərazisində dövlət sərhədinin mühafizəsi və müdafiəsinin təşkilinin etibarlı və dayanıqlı elektrik enerjisi ilə təchizatı məqsədi ilə Azərbaycan Respublikası 2021-ci il dövlət büdcəsində işğaldan azad olmuş ərazilərin yenidən qurulması və bərpası üçün nəzərdə tutulan vəsaitdən Azərşıq Açıq Səhmdar Cəmiyyəti 24 milyon 500 min manat vəsait ayrılıb.
Ermənistanın Kəlbəcər istiqamətindəki ərazilərinə Rusiya hərbçiləri yerləşdiriləcək. Bu istiqamətdə artıq işlərin getdiyi deyilir. Erməni mənbələri yazır ki, Rusiya Müdafiə Naziri Sergey Şoygu ilə Ermənistan Müdafiə Naziri Vaqaşak Arutyan arasında bu mövzu ətrafında son zamanlar sıx danışıqlar gedir. Ermənistanın Qeqarkunik vilayəti Azərbaycanın Kəlbəcər rayonu ilə həmsərhəddir. Azərbaycan ordusunun Kəlbəcər istiqamətində ölkənin Sovet dövrü sərhədlərində möhkəmlənməsi Yerevanda Ermənistan ərazisinə müdaxilə kimi qarşılanmışdı və baş nazir Nikol Paşinyan seçki kampaniyası dövründə belə təklif irəli sürdü ki, tərəflər öz qoşunlarını güzgü prinsipi ilə sərhəddən geri çəksinlər. Əvəzində isə orada Rusiya qüvvələri yerləşdirilsin və demarkasiyaya dair danışıqlar başlasın. Azərbaycan tərəfi bu təklifə reaksiya vermədi və Ermənistanın öz ərazilərinə müdaxiləsi barəsində səsləndirilən bütün ittihamları rədd etdi. Qeqarkunik vilayətinin qubernatoru Gniel Sansosyan mətbuat açıqlamasında deyib ki, sərhədin həmin istiqamətində Rusiya hərbiçilərin yerləşdirilməsi artıq rastlaşdırılıb və plana əsasən Ermənistan və Azərbaycan qüvvələri güzgü metodu ilə geri çəkiləcək. Həmin əraziyə Rusiyalı hərbiçilər yerləşdiriləcək və vəziyyət tənzimlənəcək. Qubernator deyib ki, bu üç tərəfli danışıqların nəticəsidir və paralel proses gedir. Ermənistan Silahlı Qüvvələrinin baş qərargah rəisi Artak Davtyan jurnalistlərə açıqlamasında Rusiya sülh məramlarını həmin əraziyə yerləşdiriləcəyi barədə xəbəri təsdiqləyib. Rusiyanın Yerevandakı səfiri Sergey Kaprikins deyib ki, artıq Syunikdə sərhədin problemli hissələrində Rusiya sərhəd postları yerləşdirilib. Lakin Qeqarkunik vilayətində Rusiya hərbiçilərin yerləşdiriləcəyi haqda suala cavab verməkdə boyun qaçıran səfir sonrakı addımlara gəldikdə isə mən gözləməyə çağırıram deyə qısa cavab verib. Avqustun 1-dən etibarən Azərbaycanda iş və xidmət sahələrində COVID-19 pasportu tələb ediləcək. Nazirlər Kabineti bununla bağlı xüsusi karantin rejiminin müddətinin uzadılması və bəzi məhdudiyyətlərin aradan qaldırılması ilə bağlı tədbirlər barədə qərarında müvafiq dəyişikliklik edib. Qərara əsasən iyulun 1-dən etibarən COVID-19 pasportu tələb olunan iş və xidmət sahələri işçilərinin azı 80% COVID-19-a qarşı birinci doza peyvənd olunması və ya COVID-19-a qarşı immunitet sertifikatına malik olması lazımdır. Əvvəlki qərar əsasən iyulun 1-dən etibarən COVID-19 pasportu və ya COVID-19-a qarşı immunitet sertifikatı tələbi müəyyən edilən iş və xidmət sahələrinin işçilərinin ən azı 80%-nin belə pasporta və ya sertifikata malik olması tələb olunurdu. Azərbaycanda əhalinin bir hissəsinə yenidən 190 manat müavinət veriləcək. Dünya Bankı bununla bağlı 95 milyon dollar ayıracaq. Azərbaycanda COVID-19-a təcili reaksiya layihəsi adlandırılan Dünya Bankının yeni layihəsi sentyabr ayında işə başlayacaq. Layihən Azərbaycanda İcbari Tibbi Suqort Agentliyi və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi icra edəcək. Layihə çərçivəsinə atılacaq əsas addımlardan biri əhalinin həssas və az təminatlı təbəqəsinə, ailələr və ayrı-ayrı şəxslərə müvəqqəti dəstək vermək və onlara ödənişlər etməklə bağlıdır. Layihə çərçivəsində işsizliyə görə ayrıca ödənişin verilməsi də nəzərdə tutulur. Bu birdəfəlik ödəniş 190 manat təşkil edəcək. Həmin ödəniş işsizə çevrilən və dövlət məşğulluq xidmətində qeydə alınan 170 min vətəndaşa veriləcək. Xatırladaq ki, hökumət 2020-ci ildə ölkədə 600 min nəfərə 190 manatlıq işsizlik müavinət ödəmişdi. Dünya Bankının layihəsi də həmin 600 min nəfərdən 170 min nəfərinə 190 manatlıq bir dəfəlik ödənişi nəzərdə tutur. Və sonda sabah olan hava vaxtı məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyunun 23-də Bakıda və Abşeron yarımadasında hava əsasən günəşli keçəcək. Şimal-şərq küləyi əsəcək gündüz, cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 20-24, gündüz 34-39 dərəcə isti, Bakıda gecə 22-24, gündüz 37-39 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm.
və su nisbəti bəd gecə 50-60 gündüz 35-40% təşkil edəcək. Abşeron çimərliklərində şimal şərq küləyi əsəcək, gündüz cənub şərq küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu Sumqayıt, Novxanı, Pirşağı, Nardaran, Bilgə, Səqulbada 23-24, Türkan, Hövsan, Sahil, Şıxda 24-25 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında da havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz dağlıq ərazilərdə qısa müddətli lokal leysan xarakterli yağış yağacağı gözlənilir. Səhər bəzi dağlıq ərazilərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 19-24, gündüz 36-41 dərəcə isti. Dağlarda gecə 14-19, gündüz 26-31 dərəcə isti olacaq. Tibbi metroloji proqnozu gəlincə isə həftə ərzində Bakıda və Abşeron yarımadasında anormal isti, günün bəzi saatlarında durğun hava şəraiti, zəif küləklərin üstünlüyü, gündüz güclü temperatur diskomfortu gözlənilir ki, bu da əksər əhali üçün əlverişsiz olacaq. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.